Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu videomda yenidən təmizliyə toxunmuşam. Bu dəfə paltar yuyan maşının aylıq təmizliyindən bəhs edəcəm. Video çəkmişəm, buyurun izləyin. Mən burada yenə də təbii vasitələrdən, zərərsiz vasitələrdən istifadə edirəm. Yeyinti sodası, limon duzu və üzüm sirkəsi istifadə edirəm. Bu vasitələr həm təbiidir, həm də sağlamlığa qətiyyən zərəri yoxdur. Deməli belə, paltaryan maşının yuyucu toz tökülən yuvasını açırıq. Ora, demək, içərisində 15 qram var bu paketin. Onu əlavə edirik. 15 qram da hardasa bir xörək qaşığı, bir yarım xörək qaşığı eləyir. Maksimum 2 xörək qaşığı limon duzunu tökürük. Üzərinə soda bir qədər əlavə edirik. Mən ümumən paltar yuyana yarım paket soda istifadə edirəm. Bunun yarısını yuyucu toz tökülən yuvaya əlavə edirəm. Sirkə də yenə hardasa 2 litr həcmində demək sirkədir. Onun bir qədərini istifadə etmişəm. Hardasa 1 litr yarımı qalıb. Onun hardasa yarım litrini yuyucu toz olan yuvaya, digər yarısını isə barabanın içərisinə əlavə edirəm. Dəyərli izləyicilərim, xanımlar, dəyərli xanımlar, mən bu vasitələr barədə sizə söhbət açmaq istəyirəm yenidən. Çünki keçən dəfəki videomda bəlkə də yaxşı izah edə bilməmişəm. Çünki rəylər gəlir xanımlardan çoxlu. Xlorun daha yaxşı vasitə olduğunu haqqında yazırlar. Bu haqda söhbət etmək istəyirəm. Amma ondan öncə proqramı qeyd edim sizə. Mən demək, paltar yuyanın öz-özünü təmizləməsi üçün demək, pambıq proqramına 95 dərəcəyə, 1000 döngüyə və 2 qat durlanmaya qoyuram. Bu, ayda bir dəfə paltar yuyanın öz-özünü təmizləməsini təmin edəcək. İndi keçək həmin vasitələr barədə. Soda, sirkə, limon duzu. Təbii vasitələrdir. Dəyərli xanımlar, çəkinməyin. Ürək rahatlıqla istifadə edin. İstər mətbəxinizdə təmizlik, demək, yuyucu çanağın, istər qaz plitəsinin üzərini, istər kayfellərin, istər yağ ləkələri olsun, hər şeydə istifadə edə bilərsiniz. Ürək rahatlığına istifadə edə bilərsiniz. Bir neçə xanım qeyd edib rəylərdə ki, xlor daha tez təmizləyir. Bəli, xanımlar, mən də bilirəm xlorun yaxşı təmizlədin, amma məsləhət bilmirəm. Çünki sağlamlığa zərərlidir. Tez, yəni vaxtınıza demək və ya demək, uğraşdırıcı olmasını istəmirsiniz, amma xəstəlik yaradır. Çox xahiş edirəm, sağlamlığınızın qeydinə qalın. Bir də əlcəksiz işlədiyim barədə rəylər gəlib. Əlcəksiz mətbəxdə bilərəkdən işləyirəm. Çünki xanımlar, həm mənə bu rahatdır, ələ, həm də soda və sirkə dırnaqları bərkidir, əlləri qeydinə qalır. Heç çəkinməyin, narahat olmayın. Bu xlor tərkibli vasitə deyil, ona görə ürək rahatlığı da əlcəksiz işləyə bilərsiniz. İndi keçək digər demək, sualları cavablandırmağa. Xanımlardan bir neçəsi qeyd edib, paltar yuyanda demək, paltar yuyulduqdan sonra xoşagəlməz qoxunun gəlməsini. Xanımlar, paltar yuyanımızın aşağı hissəsində bu cür yuva var. Onu ayda 2 aydan bir təmizləmək lazımdır. Orada həm su yığılıb qalır, həm də bütün paltar yuyanda demək, həm paltarların cibində olan artıq hissəciklər qalırsa onlar, həm də digər demək, çirkmi deyim, qalıntılar mı gəlib bura yığışır. Ona görə bu hissəni ayda 1, 2 ayda bir təmizləyin. Hələlik yeni videolarda görüşənə də